Möhtəşəm girişim edeyim yenə. Hər kəs salam millət, mən Ülvin. 3 aydır video çəkmirəm. Yadımda da sonuncu videomda demişdim ki, bu videodan sonra hər həftə çəkəcəm. Amma ki, 3 aydır çəkmədim. Bu videodan sonra hər həftə çəkəcəm. Bu dəfə söz verirəm. Bu videomuz biraz fərqli olacaq. Əvvəlki dərsləri baxdım. 10 dənə dərsimiz var. Bir də arada bir qısa videolarımız var. Nəsə, bu videolarda gördüm ki, artıq dizayn sistemlərdir. Rəng paletləridir, tipografiyadır, bunların hamısını bilirik. İndi qriz sistemimiz adı bilirik, bunların hamısını bilirik. İndi keçək real işi necə işləyiriksə bundan danışaq. Mən nümunə kimi götürmüşəm Airbnb-nin saytını. Bu saytı başdan sona dizayn edəcək. Ola bilsin ancaq ana sayfasını elədik. Amma hissə isə olacaq. Bugünkü dərsimizdə sıfırdan başlayarıq. Böyük ehtimal ki, bu header hissəsini edirik, sonra digər bu filtrləmə hissəsini, sonra aşağı, hamısı part-part olacaq, amma hamısı 11-ci dərsin içindədir. Bu dəfə heç bir hazırlıq etməmişəm, mən də sıfırdan başlayacağım. Bu bütün stilləri, bütün yəni tipografiyanı, rəngi, ikonları və s. komponentləri hamısını bərabər edəcəyik. Keçək indi birinci bizim dizaynımıza. Yox, amma keçməmişəm qabaq, baxaq burada, baxın. Bu sayt full screen-dir, görürsünüz. Yəni, marginları çox azdır. Sayt demək olar bütün ekranı tutur. İndi bunu keçməmişdən qabaq. Məndə belə bir extension var. Google extension-dır. Adı nədir? Hə, page ruler. Bunu istəsəz yükləyərsiniz. Bu sahəni ölçmək istəyirəm. Marginlara baxmaq üçün. Təxminən 78 pikseldir. Biz qoyarıq 80. Bunu çıxaq buradan. Bir dənə əlavə extensionum var bunun adı. What is font-dur. Daha doğrusu what font-dur. Bunu kliklədik. Burada tipografiyanı, ölçülərini, rənglərini tapmaq olur. Kliklədim, seçdim. Məsələn, ölçüsü 14, line height-ı 18 və rəngi də 2-2-2-dir. Buradan çıxaq. Bunu sonra istifadə edərik. İndi gələk bizim dizaynımıza. Hop. Keçək Figma-ya. Mən bir yeni bir fayl yaratmışam. Burada birinci başlayaq, frame seçək. Öz ekranıma uyğun. Gələrim, desktopda var mı? Hə, var məndə. 1728-in 1117-yədir. Bunun aşağısını yenə uzadacam. Bizə lazım olacaq. Bunu biraz yaxınlaşdıraq. Ctrl ya da Command R ilə ya da bura kitabı kliklədim. Bura yazıram. Ana səhifə. Tamam, indi keçək qridimizə. Framer yenə seçili vəziyyətdə gəldik sağ tərəfdə qridə kliklədik. Buradan gəlirik qridin üzərinə. Qrid yox, buradan kol seçirik, bizə kol lazımdır. Bunu yazırıq 12. Bu default ölçümüzdür. Stress qala bilər. Daha doğrusu stres qalmalıdır, çünki bizim kollarımızın standart ölçüsü yoxdur. Marginların bir də qatırlarım var. Marginlar bayağı ölçü 78, böyük etmək ki, piksel mən orada səhv eləmişəm. Buna yazıram 80. Baxın, bu marginlar oldu 80 piksel. Qatırlarda yaxşı olar ki, qoyaq 32. Ən minimum 24 qoya bilərik. Amma hələ ki, 32 ilə davam edək. Bunu da bağladıq. Qridimiz hazırdır. Baxın, sonra biz bunu tutub dartanda marginlar sabit qalır, kollar böyüyür, bağlaşır. Bunu qaytaraq əvvəlki öz ölçümüzə. Sizdə ekran fərqi yoxdur. Məndə nisbət təxminən eni 1728-dir. Daha doğrusu 2000, yox, 3456-dır. 2-yə bölüb nisbətini götürmüşəm. Sizdə ekran ölçü fərqi yoxdur. Nə istəyirsiniz? Yəni, 1366 ola bilər, 1440 ola bilər. Bunun fərqi yoxdur. Marginları və qatırları sabit qoyub işləyə bilərsiniz. Belə, bu hazırdır. İndi keçək, daha doğrusu başlayaq header-dan, buradan. Bunu tez-tez keçək belə. Burada bizdə loqo var, ortada menyularımız var, sağ tərəfdə profil hissəsi var. Bunu avtolayatla düzələcək. Mənə bu ölçüləri götürmək lazımdır. Page ruler-dan buradan ölçürəm. Siz elə bu ölçü ilə qoya bilərsiniz. Hündürlüyünü götürək, eni
Çox da vacib deyil. Hündürlüyü 37, bunu 40 qoyaraq, çünki 8-i bölünən ölçüləri istifadə edəcəyik. Eni 1114. Bu indi loqoya görə dəyişər. Bunu çıxaq. Buradan bizə lazımdır Airbnb-nin loqosu. Əslində buradan, yox, buradan götürə bilmirik. Keçək bura, yazaq Airbnb logo SVG PNG. Gəlir image bölməsinə. Birincini seçdim. Sağ tərəfdə bunu copy image elədik. Gəlir bura. Və bunu Ctrl ya Command V elədim. Atdım bunun içərisinə. Salaq frame-ə. Bunu shift basılı vəziyyətə balacalaşdıraq. Biraz da gətirək belə. Biraz da balacalaşdıraq. Olsun 40 piksel. Bu qalsın sağda. Bunun əslində image olması çox yaxşı deyil. Bunu yaxşı olar ki, ata frame-in içərisinə sağ düymədə frame selection elədim. Bu düşdü, baxın frame-in içərisinə. Frame-də qalsın. Və adını dəyişirik, hamısını adlandırırıq. Bura yazıram Airbnb logo. Enter. Qalsın burada, çəkək ən sağa. Burada qalsın. Keçək indi bizim digər hissələrə. Haradan başlayaq? Gəlin, gəlin sağdan başlayaq. Burada bizim menümüz var. Account, hesab ikonumuz var. Başqa isə. Bizə indi iki dənə ikon lazımdır. Biz ikon set işlədə bilərik. Əvvəlki dərslərdə demişdim, hazır varsa işlədə bilərik. Amma ki, bu dərslər hamısı sıfırdan olacaq. Buna görə keçirəm, belə bir ikon setimiz var. tablericons.com. Burada bəlkə user yazaq. User yazsaq. User, user, user. Mən istəyirəm kənarına dairə olmasın. Haa, burada var imiş. Bunun üzərini bir dəfə vuranda özü kopyalanır. Profili bunu çəkək bu tərəfə. Gəlirəm buradan, kestim Figma-ya. Hop, çəkirəm sağa. A. Nope, nope, nope. səhv elədik. Daha doğrusu səhv eləmədik. Burada frame bölməsində section-a gəldim, seçdim. Belə bir dənə section-ı açaq. Sonra bizim bir dənə ikon səhifəmiz olacaq. Bu ikonları atarıq ora. Bu section adını yazıram. İkon set. Və hər bir şeyi adlandırırıq. Burada boş frame necəsə, layer necəsə saxlamırıq. İkonu atıram bunun. Hop. Keçə bir dənə ikonu. İkon. Hə, kopyalandı indi. Gəldik bura. Buralar bilirəm, biraz sıxıcıdır, amma ki, olsun. Hə, ikonu atdıq bura. İkonu gəlin burada yuxarıda komponent eləyək və ikon adını dəyişək, yazaq user. Bizə bir dənə ikon lazımdır, menü ikonu. Qaydaq bura. Bura yazıram menü. Hamburger menü, ikili yox, üçlü. Bunu da kopyaladıq, gəldik Figma-ya, Ctrl V, atdıq bura. Bunu da kopyalayaq və buna yazıraq. Menü qarşısında yazıram hamburger, sonra başqa menülərimiz ola bilər, ona görə qarışdırmayaq. Bərabərləşdirdik. Bu block komponentdə deyə buradan kopyalayıb gətirə də bilərik və ya buranı yaxınlaşdırıb əsətlər bölməsində. İndi ikonlarımız çox olarsa əsətlər bölməsində, məsələn, yazıram user. Aha, çıxdı. Götürdük, atdıq bura. İndi biz gələk Airbnb-yə baxaq. Gedək bura. User-in ətrafında belə bir dairə var, amma menüdə yoxdur. Ha, bu isə bizə lazım deyil, bu, çünki Airbnb-nin reklam ya da məlumat bölməsi sayt buradan başlayacaq. Nəsə, menümüz var. Bu istifadəçi profilində bu şəkildə gəlin düzəldək. Qaydaq Figma-ya. Layerlar bölməsinə gedək birinci. Hə, indi bunu düzəltmək üçün əslində bizə görək
24 ikonu böyük deyil, yəni 24 piksellik. Frame'i seçək, gələk Figma Mirror'a, baxaq ikon 24'ün 24'də normaldır. İndi qayıdaq bura, yaxınlaşdıraq bunu biraz da. Çəkək aşağı. Bunu Option Shift'lə ya da Alt Shift'lə kopyaladım sağa. Gəldik sağ tərəfdə hamburger menüyü dəyişdim bunu. İndi seçirəm user ikonunu. Mən bunu atmaq istəyirəm auto layout'a. Buna çünki kənarına border verəcəm. Yadımızdan çıxartmayaq. Bütün dərs boyu auto layout, komponent bu tipli şeylərdən işləyəcək. Bunu birinci atmalıyıq auto layout'a. Shift A-nı klikledik. Baxın, düşdü sol tərəfdə. Yazı frame 1, auto layout işarəsi gəldi. Bunun adını dəyişək. Yazaq account. Sonra İndi buna rəng verməliyik, amma ki rəngi buradan götürəcəm mən. Frame Airbnb-nin rəngi olsa, bunun üçün bizdə bir extension var, adı Color Picker'dır. Color Pick Eyedropper. Sizə yükləyirsiniz, kliklədim, gəldim buradan, seçdim bunu. Ctrl-C, bunu da bağlayaq. Ay, qayda firma. Burada fil bölməsinə kliklədik, bu rəngi kopyaladım, yapışdırdım bura. Sonra rəngi style etmək lazımdır. Gəlin bu rəngi style edək, amma adını bilmirəm neçə yazasaq. Neyse, rəngi qoyaq, sonra style edəyərik. İçindəki rəngini, ikonun rəngi olsun, ağ rəngdə. İndi gəlin buna biraz border verək, amma ki bu 40-ın 40-a çoxdur. Auto layout bölməsində bunu bir 4 piksel azaltdım. Buranı da 4 piksel azaltdım. Ovalığını da artıraq. Hündürlük və eni 16, 32, 32 deyə ovalığını 16 verə bilərik. Oldu tam oval. Sonra biz burada növbəti dərsdə variable-ları işarələyərik. Hə, bu hazırdır bizdə. Sağ tərəfdə yazdıq account. Bu ikisini seçdim. Bizə əslində account komponenti lazım ola bilər deyə. Bu gəlin account-ı buradan komponent edək. Sonraki mövzuları işlədərik. Sonra burada bu ikon seti alt shift-lə kopyaladım aşağı. Daha doğrusu belə edək. Ctrl-Z edək. Bu ikon seti çəkək biraz aşağı. Burada bir dənə də section yaradaq. Hop. Bu section adı olsun komponent və iç komponentimizi bunu bunu kopyalayıram aşağı. Baxın, bu alt side komponentdir, bu yuxarıdakı isə bizim əsas komponentimizdir. Bunu gətirirəm, qoyuram komponentlərin içərisinə. Sonra qaldığımız yerdən davam edək. Bu hesabı gətirdim yuxarı menyun yana. Hər ikisini seçdim bu şəkildə və Shift A ilə bunları atdım komponent auto layout-a. Bunun adını nə qoyaq? Elə yazaq: menu, xət, account. Yazdıq. Bunu komponentə ehtiyac yoxdur hələ ki. İndi gələk bizdə Airbnb-yə. Baxaq kənarlarında görürsünüz, məsafələr var. İndi gəlin biz də bu formada bir şey düzəldək. Qayıtdıq Figma-ya. Amma necə qayıtdıq? Bu rəngi götürək, sonra qayıdaq. Kliklədik. Buradakı bu bir... Hə, D. Kopyaladım bunu. Ctrl-C. Gəldik Figma-ya. Bu auto-layout-dur deyə aşağıda buna stroke verdim. Stroke yerinə kopyaladım, yapışdırdım. Stili niyə indirəmirik? Çünki rənglərimiz çox olacaq. Rəngləri ən sonda eləyərik. Sonra stili eləyərik. Dərəcəsini bilək ki, hansı daha yuxarı. Məsələn üçün, boz 1, boz 2, boz 3, belə bu şəkildə. Bunu sonlara yaxın eləyərik. Sonlara yoxdur, yəni bir neçə şeydən sonra, dizayndan sonra. Tamam, indi buna gəlin sərhət verək. Bunu verək 8. 8-in 8-ə, yuxarıda 8 verək. Çəkək biraz. Bura griddən başlasın. 48 deyə bunun ovallıqlarını tam ovallıq verim 24.
Bence pis olmadı. Belki de yukarıdan aşağıdan 4 versek. Bu da pis değil. Ve avtoliyat bölmesine sağ tarafta kliklediğim sağına 4 vereceğim. Sol tarafı kalsın 8. Hele ki ama yok ya, bence 8-8 daha yaxşıydı. 8-8 olsun. Sol tarafına gelin vereyim 12. Bunu da sağa kliklediğim, daha doğrusu constraint bölmesine kliklediğim ki bunun için ne olsa sağ taraf x kalsın, sola genişlensin. Getirdik bunu da bura. İndi de genişlensin. Bakın genişlendiğinde böyle gördünüz, sağ taraf x kalır. Bunu kontrol getirdik bura. Hə. Öz ara mesafeleri 8 yaxşıdır mı? Görək burada neçədir? Yox, biraz genişdir. Gəlin biz de geniş verək. 8 yox, olsun 16. Tamam, olsun 16 yaxşıdır. Bizə bir dənə də başqa ikon lazımdır. Gəlir bura. Baxın burada dil paneli var. Bir de valyuta var. Bunun için bir dənə ikon lazımdır. Yeni gedirik tabler iconsa. Bura yazıram Globe. Aşağıda gəlir. Kopyaladıq. Gəldik Figma'ya. Sonra gedirik ikon set'e. Yapıştırdım, burada Ctrl V elədim, daha doğrusu Command V, buna komponent elədim, bunun adını bir yazırım Glob, sonra daha doğrusu Globus'dan alıp başka sözlerle aktarabilsek aktarmağımızı, yani aktaranı tapa bilək deyə language'da yaza bilərəm, vergül koydum, dil də yaza bilərik, sonra yer də yaza bilərəm, yer kürəsi, yer kürəsi olsun lab. Bunu da elədik. Hazırdır. Bu x'leyək. Qayıdaq indi bura. Yəni assetlər bölməsində yazaq baxa görə glob çıxırmı? Glob çıxdı. Bunu götürüb yatdıq bura. Qalsın burada. Bir də qayıdaq. Baxaq burada bir dənə də Airbnb Your Home var. Biz indi tekstlər bölməsinə keçirik. Tekstlərə keçəndə gəlin buradan bunu yoxlayaq. Fontun adı Circle'dı, 14, Line Height 18, rəngi də 22-22. Qayıdaq indi bizim Figma'ya. Yuxarıdan T-ni kliklədik, gəldik bura, yazdıq Airbnb Your Home. Fontu görək, sırqlar var mı bizdə? Zilzular. Var, amma məndəki onların sırqları deyil. Gəlin bunun əvəzinə biz ən yaxşısı işlədək Poppins. Ən məşhur font. Poppins'i seçdik. Bura yazıram 14. Line height'ı yazırıq 18. Çəkək biraz bu tərəfə. Rəngini yazırıq 22. Biraz sanki qalın kimi idi. Qalın kimi idi, amma balacadır. Bəlkə bunu da qoyaq medium. İndi biz bunu style eləyə bilərik. Çünki bu button tekstidir. Əgər mediumdursa 14 pikseldirsə və 18. Daha doğrusu buttonlarda bu 20 piksel olur. Gəlin biz də 20 qoyaq, o standartımızı pozmayaq. Sonra gəldi text bölməsində, bura style kliklədim. Burada da create style elədim. Əvvəlcə bura yazıram button slash. Slash qoyduq ki, bunu button əsas kateqoriyasının altında bizə biləndə yazsın. Button head small. Daha doğrusu medium. 16-14 pikseli olan buttonlar gedir, buttonlar gedir medium, 16 pikseli olanlar olur large. Nəsə bunu yazdı, create style elədik. Baxaq indi, məsələn seçdim, kliklədim style'a. Baxın yazdı button medium. Bu hazırdır. Bunu kopyalayaq sağa, digər menüları düzəldək. Burada baxaq 16-24, bu body textidir, yəni 22-dir, bu neçədir,
16-24, ama bu mediumdur. Bunun rengi de farklıdır. Gelen rengini biz özümüz buradan götürecek. 71-71, bunu bayağı götürmüştük deyorsan. Bizde var idi. Qayıdaq indi, firmaya. Bunu sağ tarafta detach elədim, style ile çıxartdım. Bize bir tane medium lazımdı. Neyseydi, 16-24. Bu daha doğrusu subtitle text idi. Tünt rəngin adı 22 idi. Birini de kopyaladım sağa. Bu regulardı. 71-71. Aha, bizim bu tekstler gidecek subtitle tekstleri seçtiğim, aslında subtitle yok, title da girebilir. Subtitle headline'ın aşağıda olan fontlardı. Bunu gelin yazaq title. Çünkü material design 3'de artık subtitle əvəzinə title işlədirlər. Neyse, birincini seçtiğim, kliklədim. Bunu da yine style eləyək. Buraya yazıram başlığa title slash. Bu olsun. Bunu necə qoyaq? Title'ımız var. Bu aslında gedəcək large. Çünkü iki tane title'ımız var. Bir 14 pikselli, bir de 16 pikselli. Bu olsun title large. Ve karşısında bir tane r yazıram ki regular'da. Bunu create elədik, yarandı. İkincini de seçtim. Yine eyni formada geldi. Burada, bakın, burada title yaradılıb. Bir tane seçtim. Yine eyni formada title slash title xət large xət bu mediumdur. Yani qalındır. Bunu da kliklədik. Baxaq. Bakın, title'ın içinde 14, 16, 16, 24 regular ve medium yaradılıb bizde. Bunun ikisini seçirəm. Shift ile bunları attıq auto layout'a. Gəlin bu tekstleri buradan kopyalayaq, yapışaq. Workspace experience, online experience. Gərək Figma'ya birinciye yazdım. Yaxınlaşdırıram. Space experience. Bunu bir tane seçtim. Command C, Command V yapıştırdık. Ona karşısına bir tane de hop yazaq. Online experience. Ara məsafələrini qoyaq. Gerek burada ne kadar? Çok büyüdü. Çok büyüdü. Məncə 32'dir. Burada da yazaq 32. Bu olduğu kimi qalsın yerində. İndi gerek sağ tərəfə. Gəlin burada bir tane Airbnb klikləyək. Baxın, bu ara məsafə ilə bunun ara məsafəsi bu orta. Təxminən eynidir. Bura yaxındır. Bu ya 24 ya da 32'dir. İkisini gəlin yoxlayaq. Bunlar hər ikisini seçdim. Yenə Shift A-nı kliklədim. Baxın, sağ tərəfdə düşdü auto-layout-a. Bunu 24 yazsaq məncə normaldır. Auto-layout-a kliklədi, seçdi. Bunu yenə sağa fix eləyək. Bunun adı gələk layer'lar bölməsinə. Adı nədir? Adım biraz belə. Adı frame 2-dir, amma biz bunu dəyişək. Yazaq bunu right side. Yəni sağ tərəfimiz. Logomuzu yazmışıq, Airbnb logo. Ortadakıların adını bunu kliklədi. Yazıram menu. Daha doğrusu bunu yazaq. Header menu. Çünki bu yuxarı tərəfdədir. Başqa menülərimiz ola bilər. Bunu da yazdıq. Sonra bunların üçünü də seçdim. Bunu bir dənə Shift A ilə ya da sağ tərəfdə auto-layout-a, add auto-layout elədim. Baxın, bu sol və yuxarı fixlədi, amma bizə lazımdır ki gəlsin ortaya. Ortaya gəldi. İndi gəlin sağ tərəfdə bunun adını verək. Bu olsun header. Sonra gəlirəm. Bunu birinci gəlin sol tərəfə baxaq. Baxın, bura düzü fixlənib, yaxşıdır. Griddən başlayır.
Sağ tərəfdə gətirdim qridə qədər çəkdim. Burada boşluqlar var, görürsünüz. İndi bunu düzəltmək üçün gəlirik auto layout bölməsində. Baxın, burada ikinci bir bölmə var. Bu spacing-dir. Bura kliklədim. Buna yazıram. Klik edəcəm auto. Amma eləməmişdən qabaq gəlin göstərim. Burada bu ara məsafələri, iki tane ara məsafə var. Bunun ara məsafəsi 394. Bunu özü auto atıb, yəni əvvəlki ölçülərə görə özü yazıb. Mənə lazımdır ki, bu olsun auto. Klikledi, gördünüz. Bunu attı autoya. Ama nə baş verdi? Bir tane Ctrl Command Z edeyim. Bunu getirim sağa. Bu aftonu klikleyen kimi, baxın, bu hissede değişecek. Geldim, bura aftonu klikledim. Gördüm, bu hissede değişti. Burada artık space between yarandı. Yani ki, bu auto-layout içerisinde 3 tane element var diye, birini sola, yani logonu sola, sağ taraftaki side'ı da çekti sağa, ortadakini da attı ortaya. Bu oldu bizim header'ımız. Bunu indi tam header olması için yukarıdan aşağıdan da bize mesafeler lazımdı. Bu görürsünüz hal-hazırda bitişib bu hisselere. Gəlin buna da biraz mesafe vererek yukarıdan aşağıdan yazıram bura. Auto-layout bölməsi yukarıdan aşağı 24 yazdım. Bakın genişlendi. Çoxdur sanki. Yox, yaxşıymış, düz yazmışıq. 24 yazdıq. Artık bizim header'ımız hazırdır. Bunu sola sağa da tam çəkə bilərik. Hələ ki qalsın ehtiyac olsa çəkərik. Bunu və yapışdırdım yuxarı. Və bunu komponent elədim ki, digər səhifələrdə istifadə edə bilək. Sol tərəfdə header'ımız da hazırdır. Bunu indi komponentlərin içərisinə atmaq lazımdır. Və buna görə bunu bir dənə kopyaladım aşağı. Baxın, əsas main komponentin işarəsində içərisində olur. Child komponentdə isə boş olur. Bizə bu lazım main komponenti gətirə ataq komponentlərin içərisinə. Bu child'ı birləşdirək yuxarı. Bu section-ı biraz böyüdək ki, bu tipli elementlərə sıxsın, elementlər daha doğrusu içərisindən sıxsın. İkon seti gəlin biraz çəkək bu tərəfə. Bu komponent bölməsini də biraz genişləndirək. Bu balaca komponenti çəkirəm aşağı. Bunu da çəkirəm bura yuxarı. Hierarxiyanı qoruyaq. Belə, indi bir dənə baxaq. Mirror'da məncə kifayət qədər möhtəşəmdir. Əla. Belə. Airbnb-nin full dizaynının part 1-ini bitirdik. Part 2-də nə edəcək? Part 2-də bu, daha doğrusu bu axtarış bölməsini düzəldərik. Bu biraz qarışıq kimi də istəmədim ki, hamısı bir-birinə qarışsın. Part 3-də bu hissəni düzəldərik. 4-də bunu düzəldərik. Hamısının bir yüzü yox. Fikirlərsin 4, 5, 6. Birini düzəldən artıq digərləri kifayət edəcək. Burada işimiz çox olacaq. Çünki bunun variantlarını vəsait də yaratmalıyıq. Və növbəti dərslərdə variable-ları, style-ları, rəngləri filan da eləyərik. Hissə-hissə. Belə. Part 1 bu qədər. Növbəti axtarış dərsində görüşənə qədər. Hələlik özünüzə yaxşı baxın və bunu test edin. Sağ olun.